Son günlər Qarabağ ermənilərinin liderlərindən biri General Vitali Balasanyanın adı həm Azərbaycan mediasında, həm erməni mediasında, həm də sosial şəbəkələrdə çox populyardır. Vitali Balasanyanın son hadisələr zamanı Laçın ərzisində Azərbaycan məmuru ilə əl tutarkən çəkilmiş fotosu isə ona qarşı əsl kompromat oldu. Onun liderliyini qəbul edə bilməyən erməni mərkəzləri dərhal hərəkətə keçdi və Balasanyanı hədəfə aldı. Son vaxtlar həmişə hərbi səhra geyimində olan Balasanyan bu fotoda mülki formadadır. Ətrafda Azərbaycan hərbçiləri var, Balasanyan isə təkdir və o mülki formada olan Azərbaycan rəsmisi ilə əl tutur. Bu fotoda diqqət çəkən başqa bir məqam da var. Balasanyanın əlində çanta var. Çantadan başqa onun əlində burulmuş kağız da görsənir. Çox güman ki, bu kağız xəritədir. Balasanyan generaldır və Qarabağda mühüm bir vəzifə tutur. Onun xəritəni və çantasını özü daşıması biraz qəribə görünür. Fotonun analizindən belə bir nəticə çıxarmaq olar. Birinci, Balasanyan azərbaycanlı məmurla görüşə tək gəlib, onun yanında bir nəfər də olsun erməni yoxdur. Buna görə də o çantasını və xəritəni özü daşıyır. İkinci, əlində xəritə tutmasına rəğmən belə görünür ki, o konkret nə isə müzakirə etməyə gəlib və onun öz təklifləri var. Ola bilsin ki, o təkliflərini əlindəki xəritə üzərində qeyd edib Azərbaycan tərəfinin diqqətinə çatdırmaq istəyir. Üçüncü, Balasanyanın azərbaycanlı məmurla görüşdüyü yerdə Azərbaycan hərbçiləri var. Görüş anında yaxınlıqda Rus hərbçiləri yoxdur. Əgər görüş Rus hərbçilərinin iştirakı ilə olsaydı, görüş anında Rusiyalı hərbçiləri fotoda düşərdi. Dördüncü, Balasanyanla görüşən məmur hansı strukturu təmsil edir? Bu suala bir mənalı cavab vermək çətindir. Azərbaycanlı məmurun mülki geyimdə olması onun həm hərbi, həm də mülki strukturun təmsilçisi olduğunu ehtimalını yaradı. Balasanyan Qarabağdakı hərbi strukturu təmsil etdiyindən onunla görüşən şəxsin mülki struktur təmsilçisi olması ehtimalı azdır. Beləliklə ehtimal etmək olar ki, Balasanyanla görüşən məhz xüsusi xidmət əməkdaşıdır. Beşinci, ən mühüm məqam fotonun kim tərəfindən çəkilməsidir. Fotonun ermənilər tərəfindən çəkilməsi inandırıcı deyil. Çünki Azərbaycan hərbçilərinin nəzarəti altında olan ərazidə keçirilən görüşdə ermənilərin də olması və onların şəkil çəkmək imkanı mümkün deyil. Fotonun Azərbaycan xüsusi xidmətləri tərəfindən çəkilməsi mümkündür. Amma indiki məqamda Azərbaycan xüsusi xidmətlərinin fotonu ermənilərə sızdırması inandırıcı görünmür. Çünki hər şey nəzarət altındadır və Azərbaycanın xeyrinədir. Belə məqamda suyu bulandırmaq Azərbaycanın maraqlarına uyğun deyil. Fotonun Rusiya sülh məramlılarının içərisindəki Rusiya xüsusi xidmətlərinin çəkməsi mümkündür. Çünki fotoda görsənməsə də ərazidə Rusiya sülh məramlılarından kiminsə olması təbiidir və bu şəxsin xüsusi tapşırıq yerinə yetirən biri olması mümkündür. Belə həssas məqamda həm Azərbaycana, həm də Ermənistana hər şey nəzarətimizdədir mesajını vermək üçün fotonu Rusiya xüsusi xidmətlərinin ermənilərə sızdırması daha çox inandırıcıdır. Bu fotonu sızdırmaqla Rusiya ümumi vəziyyətə nəzarət etdiyini və xüsusi olaraq ermənilərin davranışlarına nəzarət etdiyini göstərmək istəyir. Amma fotodan təkcə ruslar yox, həm də Balasanyanı həzm edə bilməyən erməni mərkəzləri bəhrələndi. Bəs erməni mərkəzlərinin Balasanyana soyuq münasibəti nədən qaynaqlanır? Bu barədə bir qədər sonra Balasanyanın portret cizgilərini təqdim edəcək.